Salam əziz qardaşlar. Bugün Lasın çörək evində yeni çörək Lasın çörəyinin o ki forması təyin olundu. Çörəklərimiz professional təndirçi hanımın əlin zəhməti ilə əksiyə gəlir. Çörək çox gözəl. Xına kimi çörəklərimiz çıxır. Xına kimi çörəklərimiz çıxır. Yəni yenilər axtarışındayıq. Yenilər axtarışındayıq. Və bəli, Lasın təndir çörəyinin yeni forması var. Çox gözəl, çox dadlı çörəyimiz çıxır. Bugün Lasın şəhərində hava çox gözəl. Gün çıxıb. Yaz havasıdır. Hər tərəfdə iş gedir. Hər bir tərəfdə Lasınımız qurulur. Lasınımız inkişaf eləyir. Bərpa olunur. Allah hər birinizə can sağlığı versin. Yolunuzu səbirsizliklə gözləyirik. Yolunuzu səbirsizliklə gözləyirik qardaşlarımıza. Vətənimizdə səbirsizliklə yolunuzu gözləyirik.